qərar Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən həyata keçirilən hüquq mühafizə siyasəti çərçivəsində hüquq mühafizə orqanları 2022-ci ildə də çox peşəkarlıqla və məsuliyyətlə xidmət göstəriblər. Dövlət təhlükəsizlik xidməti tərəfindən İran xüsusi xidmət orqanlarının yaratdığı casus şəbəkəsinin qanunsuz silahlı birləşmələrinin ifşa edilməsi, dini radikalizm və terrorçuluğun maliyyələşdirilməsinə qarşı mübarizəsi yüksək qiymətləndirilir və rəğbətlə qarşılanır. Paytaxt Bakı şəhərində baş verən silahlı insidentlərə qarşı Mübarizə bir daha göstərdi ki, Azərbaycan polisi cinayətkarları qısa zamanda aşkara çıxarmaq və zərərsizləşdirmək üçün kifayət qədər peşəkar, əzimli və hazırlıqlı şəxsi heyətə malikdir. Azərbaycan polisi cinayətkarlığın istənilən növü ilə mübarizədə qətiyyətlidir.